Gözü zaten. Ha, salam atılıktı. Kızı kızı olur. İki kilo dördü çekilsin. Çıkılı makılı bir ince mince kızdır. Bu birinci doçusun aslında kalır. Çok az gözüktür. Devlet hastalıklar. Ne olsun çok da. Onda çok bilirsen bunu. Valla bu devlet hastalıklar. Karabar mekanı. Gece yani. Ne olsun. Gece yani ne olsun. İkişi sıkanlığımız geçmedi. Nerede görüşmüş ama. Şimdi yakında ben saygıya tutup sen yerde yakın. Salam dostlar, bu görüntülər bizə təəccüblü gəlmir. Diqqət, diqqət, videonu axıra qədər izləyin və təbii ki, mənə dəstək olmaq üçün videonu öncədən bəyənin zəhmət olmasa. YouTube kanalımın sponsoru Aklas dondurmalarıdır. Aklas dondurmaları, keyfiyyətə önəm verənlər üçün. Əleyküm salam, babacım. Kızım babası. Atalar kızı çok istiyor, kızlar da atasını çok istiyor. Hele değil, gözü zaydı. Ha, salam atılıktı. Kızı kızı olur, iki kilo dördü çekilsin. Çıkılı mıkılı bir ince mince kızdır. Her ikisi yakışır vaziyette. Narahat olur. Gözün aydın. Gözde hanım gözde. Sen indi, sen göreydi. Kız atası kızını ne kadar istiyor. Buyur papası, buyur. Ne kadar var. Şimdi ne kadar oldu? Kardeşim sen çok vermişsin, ben kardeşim sana vereceğim. Yok. Kardeşim bu birinci doğuşsun olur. Bu birinci doğuşsun aslında kalır. Çok az gözüküyor. Devlet hastalıklar. Ne oldu devlet hastalıklar? Onda çok bilirsen bunu. Valla bu devlet hastalıklar. Onu da götürecek. Ben seninle, şimdi orada başımı yaşıyorum. Yok. Bir bahis eyleyemeyen. Özür dilerim yorkunan, bana kulağına. Devlet hastalıklaması. Ben bizim hastalıklar. Bir gerçek ödenişleri geliyor. Karabar mekanı. Gece yani. Ne olsun. Gece yani ne olsun. İkişi sıkanlığımız geçmedi. Nerede görüşmüş ama. Ne kadar görüşmüş. Şimdi yakında ben saygıya tutup sen yerde yakın. Ben öğrenin saygıları koydum. Öz adam da bana. Ben görüm benimkiler. Ben görüm benimkiler. Ben istemem. Ben daha yakışır. Allah istemem. Ben daha yakışır. Öncədən bir şey qeyd edeyim ki, bu görüntülər mənə də maddi mənəvi zərər vurmuş. Kəmalə Heydarova adlı həkimin baş həkim olduğu 4 saylı Lökbatan doğum evində çəkilib. Yəni bu qadının baş həkim olduğu doğum evindən nə gözləyirdiniz ki? Rüşvətlə iş görən baş həkimin işçiləri də belə olmalıdır. Deməli, məni çoxdan izləyənlər bilirlər ki, zamanında 6 saylı doğum evində həkim işləyən bu qadın sonra işini yaxşı görə bilmədiyi üçün, pasiyentlərə qarşı köbutluq elədiyi üçün oradan qovuldu. Daha sonra isə təbibin nəzdində olan 4 saylı Lökbatan doğum evinə baş həkim təyin olundu. Amma zamanında təbibin ixtiyarında olan tibbi sığorta ilə doğum evinə gedən pasiyentlərə qarşı köbut rəftar eləyən, onların üstünə çığıran bu qadın təbib tərəfindən mükafatlandırıldı. Təbib qurumu olaraq özünə hörmət qoymur. Ümumiyyətlə, təbib bu işə nə deyir? Təbibdən soruşuram və yaxud da Səhiyyə Nazirliyindən soruşuram. Bu qadının özbaşınalığı nə vaxta qədər davam edəcək? Ya bu Kəmalə Heydarova mənə zəng eləyəcək, mənə dəymiş maddi zərəri ödəyəcək, ya da ki, mən videolar çəkməyə davam edəcəm. Bu qadını daha çox ifşa edəcəm. Həkim deyə bilmirəm, çünki həkim adına layiq deyil. Sadəcə qadın deyim, kifayət eləyir. Mən təbii ki, ifşa eləməyə davam edəcəm. Özünüzə yaxşı baxın, görüşərik, hələlik.